son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Prezident Administrasiyasının sabiq rəhbəri Akademik Ramiz Mehdiyev, Prezident yanında Dövlət İdarəçilik Akademiyasında tutduğu vəzifədən Dövlət Qulluğu və Qadr Siyasəti Kavideyrası müdürü postundan azad edilib. Bu barədə Yeni Sabah Azad Dövlət İdarəçilik Akademiyasında məlumat verilib. Akademiyadan bildirilib ki, Dövlət Qulluğu və Qadr Siyasəti Kafederiyasına yeni müdür də seçilib. Belə ki, bu vəzifəyə Rəcəb Zakiroğlu Rəhimli təyin olunub. Prezidentin sabiq köməkçisi və 2000-ci ildən etibarən Prezident yanında Dövlət İdarəçilik Akademiyasının Beynəlxalq Münasibətlər və Xarici Siyasət Kafederasından rəhbərlik edən Əli Həsənov kafederanın müdür vəzifəsindən azad edilib. Axaraz Media Posta istinadından xəbər verir ki, Dövlət İdarəçilik Akademiyasının Beynəlxalq Münasibətlər və Xarici Siyasət Kafederasına Namiq Həsən oğlu Əliyev təyin olunub. Prezident yanında Dövlət İdarəçilik Akademiyasından xəbəri saytda təsdiq ediblər. Qeyd edək ki, Hüquq Elmlər Doktoru Profesör Namiq Əliyev Gürcistan və Moldovada sabiq fövqəladə və səlahiyyətli səfir vəzifəsində çalışıb. Qarabağ razılaşması erməni tərəfinin maraqları baxımından çox pisdir. Bununla belə bu, həm də çətin situasiyaya məcbur atılmış addımdır. Axaraz xəbər verir ki, bunu Ermənistanın baş qərargahının keçmiş rəisi Artak Davatyan deyib. O, hazırki baş qərargah rəisinin çox pis və faciə arasında seçim etmələri barədə bəyanatı ilə razılaşdığını bildirib. Davatyan, müharibənin niyə tez dayandırılması ilə bağlı suala cavab vermək üçün Vladimir Putinin çıxışına baxmağın gərəkli olduğunu deyib. Qeyd edək ki, Putin bundan öncəki çıxışında oktyabrın 19-da Ermənistana 7 rayonun və Şuşaya məcburi köçkünlərin geri qaytarılması ilə bağlı təklif irəli sürüldüyünü, amma Paşinyanın bununla razılaşmadığını bildirmişdi. Davatyan son günlərə qədər Ermənistanın silah sayəsində cavabdeh olub, Paşinyan müharibədən dərhal sonra onu da vəzifədən azad edib. Erməni xalqı nə vaxt istəsə, gedib dəstək verməyə hazırıq. Axaraz xəbər verir ki, bunu PKK-nın qadın təşkilatı Yijastarın liderlərindən Birtan Dersimkod adlı Layka Gültəkin deyib. Qarabağa qədər gedib, ermənilərə kömək etdik. Erməni xalqı nə vaxt istəsə, yenə gedib dəstək verməyə hazırıq, deyə Gültəkin bildirib. Ermənistanda hərbi vəziyyət rejiminin ləğvinə hələ ki ehtiyac yoxdur. Axaraz xəbər verir ki, bunu Ermənistan parlamentin vitse-spikeri Lena Nazaryan deyib. O, hakim fraksiyanın müxalifətin çağırdığı növbədən kənar iclasda iştirak etməyəcəyini bildirib. Nazaryan, hakim partiyanın buna qarşı çıxdığını bildirib. Qeyd edək ki, müxalifət deputatları Paşinyanın istefasını müzakirə etmək üçün parlamentin iclasını növbəti dəfə çağırıblar. Paşinyanın fraksiyası isə iclasa qatılmamaqla yenidən yetər sayın alınmamasına və iclasın baş tutmamasına çalışır. Tanınmış muğam ifaçısı Babək Niftəliyev əsgərlərimizin arzusunu yerinə yetirib. Yeni Sabah xəbər verir ki, xanəndə azad olunmuş torpaqlarımızda əsgərlərimizlə görüşüb. Babək əsgərin onun maşını sürərkən lentə aldığı videonu sosial şəbəkə hesabında paylaşıb. Sən mənim arzumu yerinə yetirdin, Range Rover sürdüm. Biz əsgərlər də sizin 30 illik arzunuzu reallaşdırdıq deyə əsgər bildirib. Həmin görüntüləri təqdim edirik. Ermənistan Silahlı Qüvvələrinin sabiq baş qərargah rəisi Mofsi Zakopyanın Dağlıq Qarabağda döyüş əməliyyatlarından uzaqlaşdırılmasının səbəbi məlum olub. Trendin erməni Kiyevlərinə istinadına məlumatına görə, General Başnazir Nikol Paşinyanın həyat yoldaşı Anna Akopyanla mübahisə etdiyinə görə kənarlaşdırılıb. Qeyd olunur ki, Anna Akopyan Qarabağ separatçıların qərargahında olarkən General Mofsi Zakopyan ona irad tutub. Bundan sonra general işdən uzaqlaşdırılıb və dərhal Yerevana çağırılıb.
Rusiya prezidenti Ermənistanda yaranmış situasiyadan mənfəətlə çıxmağa çalışır. Axaras xəbər verir ki, bu barədə Qarabağ nəşri antalik yazı ilə çıxış edib. Məqalədə Putinin Paşinyanı vəzifədə öz imperiyasının mənfəəti üçün minimum 1 dekabra qədər saxlayacağı bildirilib. Regionda belə miqyasda türk faktorunun güclənməsi Rusiyanın maraqlarına uyğun deyil. Amma əgər belə situasiya formalaşıbsa, Rusiya hazırda özünün maksimal şəkildə maraqlarını önə çəkməyə cəhd edir. Parlament müxalifəti seçilən Ermənistan və aydınlanmış Ermənistan fraksiyaları cümə axşamı günü növbədən kənar iclas çağırılmasını və hərbi vəziyyət rejiminin ləğvini tələb edir. Publikas xəbər verir ki, fraksiyalar bununla bağlı yenidən parlament rəhbərliyinə müraciət edəcəklər. Müxalifətin nümayəndəsi Şaki İsayan briefing zamanı bildirib ki, baş nazirin istefası mövzusunda müxalifətin gündəmi dəyişməz olaraq qalır. Fraksiyadan olan başqa bir millət vəkili Mikhail Mirkumyan bütün hadisələrin müharibənin bir həftə və ya 15 gün ərzində dayandırıla biləcəyini göstərdiyini qeyd edib. Düşmənin bütün hərbi texniki potensialını bildiyimizə baxmayaraq, müharibəni dayandırmaq üçün kifayət qədər səy göstərmədik. Belə olan halda ordunun şəxsi heyəti o qədər böyük itki verməyəcəkdi. Rus sülh məramlıları Azərbaycan ordusunun ilk hərbi qrupunu Şuşadan Qırmızı Bazara qəsəbəsinə qədər müşahidə edib. Axaras xəbər verir ki, bu barədə Rusiyanın TASSA informasiya agentliyi məlumat verib. Məlumatda karvanın 3 kamazdan ibarət olduğu və şəxsi heyətin səfər etdiyi bildirilir. Azərbaycan silahlı qüvvələrinə məxsus Kalın Rusiya sülh məramlarına aid 2 Tiqr zirehli maşınlar tərəfindən müşahidə edilib.